Akmanlısı Anacan oxuyur 2013 baxış müsabiqəsinin qalibi Dəhqobə kənd Thank you.
Var nağar. Bu
Sonra demeli gönlə qayıdır. Demeli... Ha, günlərin təhsil şöbəsindən təzə stollar gətirmişik. Partalar biraz. Ha, xeyr, o tədbirdə uşaq iştirak elə bilir. Hə, hə. Sağ olsun, yaxşı iştirak elədi tədbirdə. Sağ ol. Bütün, onun gözünə girsin, bütün usulların üstünə yazıb. İsmail Yıkı. Nə yazıb? İsmail Yıkı. Başım. Hələ bilim, Türk müğənnisidir. Xaş elə, bir daha da mən bir valideyn kimi eləməm, yəni borcumdur mən, bir valideyn. Ay oğul, ay sənin gözündən gəlir, ay. Ay səni yedizdirəm mən, içizdirəm mən, ay boğazından kəsib ən baş alan mən. İsmail kimi gədə güdən adım niyə yazırsan, ə mənim adım yazsa ora. Səhərdən bütün partaların üstündə mənim adım olmasa evə gəlmə. Sən ol, səni öldürəcəm, gəd evə sən. Halına qarıq qoy. Sən, gəd evə gəlmə. Halına qarıq. İsmail, yox əmir. Səhərdən bütün partaların qəzəmdən mütür. Halına qarıq. Sonra açışı deməli... Mən sulaşım. Babala, mənə övrət qatılıyor, mən sulaşım. Sən götürür, sən övdəyilir, qoldurəcəsin. Elə bir ailə tərbiyəsi görmür. Tərbiyələcəm, tərbiyələcəm. Mən qəbərim yox deyəm uşaqdan. Oxu gedim uşaq ya. Ha, yaxşı. O günlərin... Yaxşı, bu indi bildik də babayı tanımadı. Bu bizə tarixdə var. Bu, Şah İsmail Xətayini də tanımır. Bu həm tarixdə var, həm ədəbiyyatda var. Xətayı tanımır? Yox. Ha, bu nədir, bu nədir, bu nədir? Ha, balaca xalancılarda qaldı. Xətayda. Az sən Xətaydamın deyə daha nəldir? Tanıyırsan da, mən tədirdə zəhər eləsin deyəsə gedib Xətaya. Balaca xalancı. Taniyə prostu, sualı səhvurdu. Çay tədirdə gedib xalasını da qalır. O da Xəta. Bilir, sualı səhv, Xətay kim diyor, Xətay haradır? Yəni, haşa, bizim şəhədə çox tapalı mən sadıq. Sualı səhvurdu, vallahi burada şəhvur bir şey yox. O da kesinlikle bunun günahlarını yoksun. Yalnız ben böyle diyorum. Hayırlı var. Hayırlı demeli bize bir mellim. Ha? Ya şükür ederim uşak sanki oğluna sevmem var ya. Sonra o günleri... Bunun için oğlu da sen iki tane yumurta yapıyordum ama ondan razı. Oğul da öyle oğuldu. Hayırlı var. Deməli, bizə bir müəllimə var, indi biraz yaşlıdır, o da mənim kimi gözü zəif görür, eynək takır. Adın zad deyir, dört göz deyir. Mənə deyir, evi dört göz deyir. Sən əsəm, sən qaram bir ağa, sən əsəm, sən əsəm, sən əsəm, dört göz deyir. Müəllimə deyir. Eynək taktığına deyir, ay, ay oğul, ay. Ay, sənin baban da eynək takır da, o da bir gözün bir xəstəliyidir. Ha, adam elə şey deyir, adam elə şey deyir. Siz müəllim, çox üzr istəyirəm, yəni müəllimənin adını deyir, mən onun gedib üzr istəyərim bir valideyn kimi. Hə, sən mənim yerim. Fizika müəllimi, Balaxanım müəllimi. Balaxanım müəllimi, biz o bizim qoşumuz Fizika Balaxan. Dört göz Balaxan. Ay, sənin gözündən gəl, ay, bizim qoşumuz ya. Ay, bizim qoşumuz, onun sizə çıxardı, o soğana gedir. Ya, sən, ay, sən. Ay, mən kör övrət belədir, ay, ay, nə var? Aynı, o günlərim tarix dərsində oturub arxada, bu, hə. Ama oturup ama bu aynalı, siz anlatacağım ama oturup da oturup da buradan avar. Abi dalına kulağı sıkıyorsun. Valla ne var? Telefonda ahmak ahmak videolara bak. Sende var mı? Ay yeke kişi sen. Biraz kopuyum. Ne diyelim varsa 5 dakika telefondan bu kısıyla. Ay yeke kişi sen. Uşağın bakır diyelim. Uşaq baxır, bir kişi səfəsdir, deyirəm varsa bu kişidir. Uşaq baxır deyirəm, uşaq, tarix dərsində. Mənim uşağım baxır. Ay, arımız avrımız getdi, ay oğul, ay, bizim arımız avrımız getdi, ay. Ay, sənin telefonun bu. Sən gəlmə deyil, ya. Ya, sən, burada bax. Aman, telefon səndə məsələ. Hadi, o, nədir o, hadi, o. Yox, cizgi filmi kafası var, yox, deyil, ondan. Ay, cizgi filmi bomboşdur, ay, məlum, valla yox deyil, mən deyil, sən çox boşdur. Ay, məlum, ay, boş deyil. Ay, sildir, ay, kim silir? Ay, məlum, silmişsin. Ay, silmişsin, yaxşı yapsın, yaxşı yapsın. Ay, yaxşı yapsın. Yaxşı, dərsin misiniz lan? Müsbəl. Yaxşı, əlamsız, yaxşı, əlamsız içindən gəlir. Bir dənə üzr istəyirəm, hər sən uzan çıxdınız onu. Qoy bir əlamsız. Yəni, çox, çox, həqiqdən də çox istəyirəm. Yəni, bütün şeyləri keçəcəm sən, amma siz ki, bir faqqası keçməyəcəm. Sən qədə bə, harin ağadın. Sonra deməli... Yəni, deyirəm, burada faqqa çox idi, bəlkə hər sən atıb eləmişsiniz. Sonra o günlərim, deməli, bu,
futbol oynuyorlar uşaqlar. Hamı kapıya vurur. Bu acığa götürüp pencereye vurur. Yaşır iyi. Sen o sen öldüreceğim. Ben sen alanda kalacağım. Bunlar daha yapmalarım. Ne bu pencereye sındırıp da toptan vurur pencereye sındırıp. Topu pencereye vurur. Ha. Şöyle yani sen adam bu saatte bu uşağın dalına böyle tembih edilir değil. Ama bu da beş de demir. Güzel laferdi. Her gün ben futbol dinle verirler. Futbolcular, İngiltere futbolcularından Ronaldo Rooney. Yani golların böyle bir çempiyonda 300 metre gol, 400 metre gol. Sonra gelip Tellan Ahmedov iki golü var. Allah'a şükür hamımız da var. Bu da bizim futbolumuz. Yani bu günler pencereye vurup seher kapıya vuracak. Ayrı. İşte ben geldim ben derdim tasvip yaratıp konuşacağım. İbrahim'le prinsipiyal oynama. Gözünden gelsin bunu. Ha, ben ayrı her şeyi dedim. Ama böyle geçsem ben bunu sınıfta saklayayım. Sakla. Ben sakla sınıfta. Özel bunu Görkan Deşe'ye de yoktu. Biraz diğer getireceğim saklamış sınıfta. Gece saklıyorsam bunu sınıfta daha ayrı sınıflarda. İşçili sistem falan hiç ne olmaz. Sakla bunu sınıfta. Yani bir de bizim sınıf der yani o sınıfta. Aygus var sildim ya sildim. Yakşı sağ ol. Ben geldim derdim oynayayım. Yakşı sağ ol. Sağ ol. Yani ha okul. Sözleri ve müzik.